Salam değerli izleyiciler. Buraş imtihanında istifadə olunmuş suallara baxırıq. 1. Deyir, əvvəl işin 70%-i. Demək, işin əvvəlcə 70%-i. Sonra isə qalan işin. Əgər işin 70%-i görüldüsə, onun 30%-i qalır. 30-un da 20%-i görüldü. Demək ki, 30-u vururuz 20-yə, bölürük 100-ə. Buradan tapır ki 6. Demek ki sonra da işin demek ki 6% görülüb. Ve soruşulan nədir? İşin neçə faizi qaldı? Görülməmiş qaldı. 70 bu da 6. Demek ki işin 76% görüldü. Onda qalan iş 100%-dən çıxırıq. 76% olur 24%. İkinci. Əvvəlcə A ilə B-nin kəsməsini tapırıq. Həm A-da, həm B-də olan elementlər hansılardır? Görürük ki, 6-dır, 8-dir və 9-dur və 10-dur. Demək ki, A ilə B-nin kəsməsi oldu 6, 8, 9, 10. İndi C-dən çıxanda A ilə B-nin kəsməsi. Nə deməkdir bu çıxma? Yəni, C-də olsun, A ilə B-nin kəsməsində olmasın. Yəni, bu C çoxluğunda olub, A ilə B-nin kəsməsində olmayan elementlər hansılardır? Bu elementlər 2-dir, 3-dür, 7-dir, 10 götürməyəcək və 12-dir. Demə, hansılar oldu? C-də olub, kəsmədə olmayanlar 2-dir, 3-dür, 7-dir və 12-dir. İndi, N bunların sayını ifadə edir, bunların sayı da 4-dür. Növbəti, trigonometri sualdır. Kos 60 2-də 1-dir. Sinus 30 da 2-də 1-dir. Və biz 2-də 1-i mötərizə xaricdən çıxarsaq. Mötərizdə qalır. Kosinus alfa, kosinus beta, kosinus 72, kosinus 8 çıxılsın. Sinus alfa. Da düsturdu. Tolma teoremlerinden bilirik ki cos alfa cos beta minus sinus alfa sinus beta cosinus alfa plus beta'dır. Yani 72 üstüce 18. Bu da cosinus 90 derece eləyir. 2 onda cevabı 0'dır. 2'de 1'de 0'a vursun. Cevabı olur 0. Aliyyant. Növbəti. Bərbəsin əngisi natural 50-nin üzərinə 10 əlavə etsək, neçə alınır? Bərbəsi 50 eləyək. Buradan yazarıq ki, 17 çıx, 14 kiçikdir x-dən, 3 kiçikdir x-dən və deyə bilərik ki, x böyükdür 3-dən. Bunun əngisi 50 4-dür və 10 əlavələsi cavalar 14. Kvadratın perimetri tərəfi 8 isə əlbəttə ki, perimetri 4 adı, yəni 4 olur 32 desimetr. Rombun sahəsi nə tapılır? Rombun sahəsi AH düsturu ilə tapılır. Yəni ortacağı hündürlüyü düsturundan tapılır. İndi burada hündürlüyü 3-dür. Onda biz onun ortacağını tapa bilərik. Çünki sahəsi ortacağı hündürlükdür. Yəni AV 3-dür. Əgər sahə 30-dursa, demək ki ortacağının tərəfi 10-dur. Rombun bütün tərəfləri bərabərdir. Yəni perimetri 4 adır. 4-də ona vururuz, cavab olur 40. Növbəti trigonometri tənlikdir. Cosinus x bərabərdir. Cosinus kvadrat 32. Üstə gəl. Sinus kvadrat 32. Çıxılsın. 2-də 1. Və biz bilirik ki, cosinusdan sinusun kvadratları cəmi 1-dir. Onda burada qalıb 1 çıxılsın. 2-də 1, yəni 2-də 1. Və bunu da belə yazırıq, müsbət mənfi. Arc cosinus 2-də 1 üstə 2 pika. Bu da olur, müsbət mənfi. Cosinus 2-də 1 alır, pi böl 3-də. Üstə gəlinsin, 2 pika, kvadrat daxildir, z. Demək, düzüncə olur, A variant. 8, köylərlə bağlı
Sağda su aldı. Evvelce 36'dan çöç alır. Eliyir. 6. 3 o da 6. 9. 9'dan da çöç. 3. 9 su al. Kompleks adedi cevabı şöyle gösterin. Çi plus 3'ü. Plus. Mesela hatırlayın. Kalır 8. Plus 4'ü. Minus 4. Demek yine 4'ü olur. Böyle 4'ü olur. Ve minus 2'nin kvadrat. Bir de bakay. Demek 8 üstte 4 i minus 4 i bel 4 ile silah olunur. Ve burada kalır. Demek ikvat da bilir de menfi 1'dir. Yani ikvat menfi 1'dir. Onda bu menfi 1 olun öyle. Garda menfi varsa müsbet olur. 2 olur. Bu 2 olur. Burada 2 var. Onda olur. 4. Burada da 8 var. Olur 12. 12 üstte gel. 3 i. Düğünce olur. Cevalent. 10. sual. V terimiyle yazacağız bunu. Köylen cami. İkinci haddin emsalı bölünsün. Birinci haddin emsalı menfisiyle. Onda kalır 6 bölü 2 yani 3. Sonra köylen aslı ise serbest hadd bölünsün. Birinci emsalın 7 bölü 2. Bu da olur 3 onda 5. Buradan orta vurgu metre kareden çıkarsa yani x1 vur x2'nin çıkarsa kalır x2'nin kvadratı üzeri x1'in kvadratı. Ve alınma düsture göre bunun yerine böyle bir şey yazabilir hiç. Asılın yazdığı yerine asıl 3 onda 5'tir. 3'ün kvadratı 9 çıksın. 2 vur 3 onda 5 yani 7. Bu da 3 onda 5 vurulsun 2 yani 7. Birinci olur. D variantı. 11. sual. Demek beraberliğe göre neyi tabazı bunu tabazı. Bəli. Muxtar mövzusuna göre biz bilirik ki A kub plus B kub belə tapılır. A plus B. Bir de fərqin natamam kvadratı. Burada 2'den görürük ki, demek bu A, yani 2'nin kubudur, yani 8'dir. Yazıram ki A beraberdir 8 ve bunun yerine 2'nin kubu kimi yazıram. 27x kubudur ki, 3x'in kubudur. Burada da ne var? 2'nin kubudur. Burada yazacağız, yani bu düstur esasen. Yazacağız ki 3x plus 2. Bunu burada yazıp orası da. Sonra olur A kvadrat, yani 9x'in kvadratı, minus bulan aslı. Yani 6x plus ikincinin kvadratı 4. Ve buradan görmek çetin değil ki B 9'du. C mənfi 6'dı. Yazarları demek B 9'du. C mənfi 6'dı. D ise 4. Anda görüyor. A da 8'di. Cəmin soruşur. Demek A 8'di. Plus B yani 9. Plus C yani mənfi 6. Ve plus D yani 4. Bu da eləyir 17, 17'den 6, 11, 11'e 4, 15. Düzgün cevap olur. Y variantı 15. Növbəti 12. sual. Logaritma sualıdır. Bunu necə yazarız? Logaritmanın xassəsinə göre, logaritmanın xassəsinə göre. Biz bilirik ki burada bunlar ixtisar gedir. Bu 7'ler gedir. Qalır nə? Qalır logaritma. 3 əsasdan 36 çıxılsın logaritma 3 əsasdan 4. Və logaritmada da əsaslar eyni olanda və çıxma olanda əsas qalır və bunlar bölünür. Yəni 36'nı bölürük nəyə? 4'ə. O da edir 9. Logaritma 3 əsasdan 9'un da cavabı əlbəttə ki 2'dir. Düzgün cavab B variantı. Növbəti 13. sual. Ədəd silsilədir. Demək, A 39 verilib, A 20 verilib. İlk 5 həddin cəmidir. Ədəd silsilədə S5 necə tapılır? Bunun üçün bir dənə düsturumuz belədir. 2A1 plus 4D bölünsün 2, vurulsun 5.
bu düsturundan yazmaya çalışarak. Buradan bize A1'le D lazım olduğu görünür. D'ni tapmaya çalışacağız. A39'u yazarım. A21 üstte C neyse de yani bunların farkı 39 çok 21. Yani 18'di. Yani ki 36 tam onda 6 beraberdir. A21'de 33'tü. 33 üstte C 18'di. Ve buradan 18D'ni ta burayı 3 tam onda 6 3 tam onda 6 onda D de beraberdir. 3 tam onda 6'nı bölürük 18'e. Bu da eliyor 0 onda 2. D'ni taptı. Kaldı A1. A1 tamamı için de mesele için A21'i yazarım. A21'i yazarım ki A1 üstte gel 20'di. Yani 33 beraberdir. A1 üstte 20'ni vuran da 0 onda 2 eliyor 4. Buradan da A1'i tapırı 33'ten 4 çıkırı eliyor 29. A1 dolu 29. Getirip yeni yazsın. Buradan evvel içini çıkardı. Bu ile kalır A1 üstte 2D vurulsun 5. A1'in yerine 29 yazıram. Olur 29 üstte gel. Şimdi D'ye vururum. Olur 0 tam onda 4 vurulsun 5. Böyle bir şey alınır. Bu da edəcək 29 tam onda 4 vurulsun 5. Bu da edir. Demek 0 2 yadda 45 o da o da 2 47 4 yadda 147 tam. Birinci cevap olur. A variantı. Növbəti 14. sual. N 2 M'dir ve bu beraberliği var. N plus N tabi. 3 üstü N ile 5 üstü M'in biz bilirik ki bunlar karşılıklı sade ədlərdir. N ve M neçə olursa olsun natürlərsə bunlar karşılıklı sade olur. Əkör bunların asılıdır. Yəni olacaq 3 üstü N vurulsun 5 üstü M. Çılsın. Əbov isə əlbəttə ki, qarşılıq sadəli olunur. Əbov 1-dir. Dəyə bura 1 yaza bilərik. Bərabərdir 133. Və gətirib burada 3 üstü N vurulsun. 5 üstü M. Bərabərdir yazıram. 133 o da 2. 135. Sonra nə edə bilərik buradan? Buradan demək, N-in yerinə 2M yazıram. N-in yerinə 2M yazıram. Bir de burada qavada 3 de varmış. Bu 3'ü yazıram. Burada 3'ü yazmamışdı ben. Burada 3 de varmış. Onda 3 üstü N vurulsun. 5 üstü M'in cevabı olur. 135 bölünsün 3. Yani 45. Ve E'nin yerine 2M yazsın. Olada 3'ün üstü 2M vurulsun. 5 üstü M beraberdir. 45'e. 3 üstü 2M ile 9 üstü M'dir. Olur 9 üstü M vurulsun. 5 üstü M beraberdir. 45'e. 45 üstü M beraberdi 45 üstü 1'e. M de beraberdi 1'e. M 1 ise N dolacak. 2 vur 1 yani 2. Demek belə çıxır ki M 1'di. N de 2'di. Cəmi soruşur. Cəmimiz da olacak 3. Növbəti sualımıza baxırıq. Demek funksiya verilib. Törməsinin 1'deki qiyməti 14'dü. Anı tapın. Biz əvvəlcə bunun törməsini tapayım. Törməsi olur 6x üstte gel 2a kvadrat. Bəli. 1 koyanda yerine kalır. X'ini 1 koyanda kalır. 6 plus 2a kvadrat. Eğer bu 14 ise. Onda 2a kvadrat beraberdir. 14'ten 6 çıkıyor. 8 olur. Buradan da alınır ki a kvadrat 4'e beraberdir. Demek a da olur. Müsbət mənfi 2. Düzüncə olur. Müsbət mənfi 2. Növbəti 16. sual. İki ədəd seçdir və cəminin 7 olma hadisəsinin ehtimalını tapın. Biz əvvəlcə 55-li halları tapmaya çalışırıq. 55-li hallar hansılardır? Yəni cəmi 7 olan hallar hansılardır? Burada cəmi 7 olan hallar hansılardır? 2 ilə 5, bu 1 aldı. 3 ilə 4, bu da 2-ci aldı. Demək, seçilmiş 2 ədədin cəminin 7 olma hadisəsinin ehtimalını tapın. Başqa hal yoxdur. 55-li hallar 2-dəndir yəni. Bir de baxaq 2 ile 5'di ve 3 ile 4'di. Cəmi 7 olması bəlli bu 2 oldu. Ama ümumi halların sayı ise kombinzon
Demek 2 tane daha götürürük. 5 tane rəddən alacaq. Kombinizon 5'ten 2. Bəli. Alçalı için baxırıq buna. Demek 2 tane aldı. 55 lira aldı. Kombinizon 5'ten 2'ni tapaq. Kombinizon 5'ten 2'ni tapırdı. Yazırdı 5 faktoriyal. Bölünsün. 3 faktoriyal vurulsun. 2 faktoriyal. Ve bunlar da x'a gələndə 4 vur 5 kalır. 2'ye de böləndə 10 eləyir. Cevab da alır. 10'da 2. Və yaxud 0 tam 10'da 2. Düzgün cevab alır 0 10'da 2. Demek ehtimal sualın cevabı oldu 0 10'da 2. Növbəti logaritma sualı. Tənliyin kökünü tapın. Tənliyin kökünü tapın. Biz bu tənliyi yazacağım. Demek LG 10 əsas deməkdir. Və logaritma A əsasdan X bərabər B'dirsə, bilirik ki X belə olur. A üstü B. Bu düsturəsini tapmaya çalışacağım. İndi LG 10 əsas deməkdir. Yəni bu logaritma 10 əsasdan deməkdir. Onda biz burada yaza bilərik ki 9 plus LG 8 plus LCX bərabərdir 10 üstü 1, yəni 10. Və buradan da alınır ki, LC 8 plus LCX bərabərdir 1'ə, yəni 10'dan 9'a çıxdım. Yenə də təkrar bu qaydaya baxsın, 10 əsasdan olduğunu, yəni 1 olması üçün 8 plus LCX yəni 10 olmalıdır. Onda LCX bərabərdir 10'dan 8'e çıxdı 2'ye. Və əgər logaritma 10 əsasdan x'in cavabı 2'dirsə, x də, yəni bu düsturə görə nəyə bərabərdir? 10 üstü 2'ye, yəni 100'e. Düzgün cavab da olur 100. Tənliyin kökü 100'dür. Növbəti 18-ci sual. 18-ci sual deyir ki, üç bucağın oturacağı AS'dir. ABS üç bucağıdır. Bərabər yanlı üç bucağıdır. B'dən B'də medianı çəkilmişdir. Mediandır. Və AD 6'dır. ABC'nin perimetrini verib 32'dir. Median isə burada 6 olur heç. Bizdən soruşur. B'də medianı tapın. Bərabər yanlı üç bucağıdır. Oturacaq AC. Demək bərabər yanlı isə bunlar eynidir. Məsələn, bura AD isəm. Bilir ki, burada A'dır. Və bərabər yanında median həm də hündürlükdür. Onda biz buradan əvvəlcə perimetre görə nə yazarıq? A, A da olur 2A. Üstə gəl. A, burada olur 12. Əgər bu 32-dirsə 2A olur. Demək 20. A da olur 10. Demək ki burada 10-dur. Və bu üç bucaqdan Pifaqor teoreminə görə B-dən tapa bilərik. Demək B-də bərabərdir kökün altında 10-un kvadratı çıxılsın 6-nın kvadratı. Bu da edir 64. Cavab da olur 8. Növbəti 19-cu sual. 2 paralel müstəvi, 2 dənə paralel müstəvi götürürük. Deyir ki, deyir bunlar arasındakı məsafə 7-dir. Məsafə, yəni burada məsafə 7-dir. Uzunluğu 11 olan bir parça uzunluğu müstəvi üzərindədir. Yəni burada deyir ki, 11-dir. Müstəvi üzərindədir. Proyeksiyadan soruşur. Proyeksiyası buradır. Bu da figur dördüdür. Yazarız ki 7'nin kvadratı üstə x'in kvadratı bərabərdir 11'in kvadratı. X'in kvadratı bərabərdir 121 çıxılsın 49. X'in kvadratı bərabərdir. Demək bu da olur 75. 72 daha doğrusu 72 olur da bəli. X də olur kökdə 72 və yaxud 9 vur 8 yazısı bu da olur. Və də 36 vur 2 yazısı olacaq 6 kökdə 2. Demək düzgün cavab olur 6 kökdə 2. Növbəti 20-ci sual. Tənlilər sisteminin sonsuz sayda həlli var. Kanı tapın. Sonsuz sayda həllin şərti nədir? Sonsuz sayda həllin şərti o ki, 3 dənə nisbət 3 də bərabər olmalıdır. Yəni ki, 6-nın K çıx 8-ə nisbəti bərabərdir. K-nın 8-ə nisbəti. Bu da bərabərdir. K çıx 3-ün 14-ə nisbəti. Bəli. Buradan çarpaz vursuq. K kvadrat çıx 8K bərabərdir 48.
Kakvara çıx, 8 ka çıx, 48, bərabər 0. Viyete göre köylərin cəmi görür ki 8'dir. Köylən aslı mənfi 48'dir. Belə çıxır ki tabir olur. Demek hansı ədlər bu şərti ödüyür? Kabir olur. Diskriminant müsbətdir. Bəli, kökü var. Cəmi 8'dir. Hasılı mənfi 48'dir. 12 ilə mənfi 4. Bəli, ödüyür. Cəmi 8'dir. Hasılı mənfi 48'dir. Demek 3 bərabərliyin 3'də ödəməlidir. Məsələn, 12'ni yoxlası olur. Demek 12'nin yerine koyusu olur 4'de 6. İkincide olur 8'de 12. Burada 3 olur. 12'nin yerine koyusu olur 14'de. 12'den çıksa 3'ü 9. Bu beraber ödense de bu taraf ödenmir. Demek ki burada 12'ni götürebilmeli. Kalır mənfi 4. Mənfi 4'ü yoxlası. Burada kalır mənfi 12'de 6. 8'də mənfi 4 və 14'də mənfi 7. Bəli, hər üç bərabərlik doğrudur. Demək ki, kod olur mənfi 4. Növbəti sualda. Demək, cəb cavab verilib 80 dərəcədir. Abzan soruşur. Buranı tapmalıyıq. Bu necə tapacağız? Demek burada 90'dır. Mərkəz olan nöqtədə çevirdəcə 980 ise avcanı tapın. Bəli. Bunun için ne edə bilərik? Deyir ki, bu xətti uzatsam. Bu xətti... Ya da belə deyəcəm, ən yaxşısı. Bu 90'dırsa, bunun bu tərəfi, yəni tam bucağı 300 almış olduğuna göre bu tərəfi olur 270. Və bu bucaq daxilə çəkilmiş bucaq olduğuna göre mərkəzi bucağın, yəni 270'in və yaxud belə deyə bilər ki, bu görsün, yəni bu çəkəni görsün, yarısıdır. Yəni bura 135'dir. Və burada 4 bucağı alınır. Və 4 bucağdan da ki, bilir ki, bucağların cəmi 360 olmalıdır. Onda yazarız ki x üstə 90 üstə 135 üstə 80 nəyə bərabərdir 360. X üstə demək bu 90 ilə 80 170 eləyir. 170 bu da 135 eləyir. 305. 305 bərabərdir 360. 360'dan da 305'e çıxırıq. Cavab alır 55. Birinci alır 55. Növbəti 22. sual. Çevrələrin mərkəzləri arasındakı məsafəni tapın. Birinci çevrənin mərkəzi, yəni M1 deyək ona tutaq ki, olur 3 ilə 2. İkinci çevrənin mərkəzi mənfi 9 ilə mənfi 3. İndi 2 nöqtə arasındakı məsafə düsturuna görə yaza bilərik ki, bu məsafə bərabərdir kökün 6. Demek olacak mənfi 9 çıxır. Yəni birinciden çıxırıq birincini. Kvadrat işləyirik. Və mənfi çıxırsın 2. Kvadrat işləyirik. Bu da edəcək. Mənfi 12'nin kvadratı 144. Üstə gəl. Mənfi 5'in kvadratı 25. 169 eləyir. Bunun da kök 13 çıxır. Növbəti. Verilmiş figurun yan səhətinin sahəsini hesablayın. Bu 6 bucaqlı prizmanın açısının bir hissəsidir. Yani bu hissəsi də beləsində. 6 bucaqlı prizma. Yanında belə alınır. Demək prizmanın yan səhəti belə tapılır. P oturacağı vurulsun H. Və biz bu prizmanı yanında görürük ki, hündürlüyü 6'dır. Tərəfləri isə olacaq demək bunlardır. Yəni tərəfləri də 1, 4, 1, 3, 5,
5, 1, 2 olacaq. Yəni bunları yığsa görərək ki belə bir prizma alınır. 3, 4 sonra 1, 2 bəli. Buradan da ortacama perimetre olarak planı cəmin götürəcək olacaq. 1, 3, 4, 4, 8, 10, 11, 16. 16 burası hündürü, yəni 6. Bu da eləcək 96. Sonra növbəti 24-cü sual. Diagramda həcmləri bir-birinə bərabər olan iki silindir vermişdir. Silindirin həcmi V bərabərdir. Bilirik ki, S oturacaq vursun H, yəni Pierre kvadrat vuraş üstündən tapılır. Burada birinci silindirin V1 deyək ki, radiusu 16'dır. R1 yazıram 16. Və hündürlüyü isə 8'dir. Yəni H1 də 8'dir. İkinci silindirin radiusu görürük ki 12'dir. Və hündürlüyü isə 14'dir. Yəni ki 14'dir. Və çox görünür. Həcmlər eynidir. Onda yazaram pi. Benzinin həcmi olacaq pi. R kvadrat. Yəni 16'nın kvadratı. 16'nın kvadratı. Vurulsun. Burada nəsə. Hə, ikinci silindir hündürlüyü. Deyirəm, bu dəqiq görmə olmur. Dəqiq deyil yəni. 14'dən biraz çox kimi görünür. Dəqiq deyil. Dəqiq deyilsə onda biz belə bunu H kimi götürəcəyik. Yəni H kimi yazacaq. Bilmirik nədir. H kimi yazacaq. Deməli, P R kvadrat vursun H1. Yəni 8. Bərabərdir. P R2'nin kvadratı. 12'nin kvadratı vursun. H2'ni bilmirik. X deyil. H2. Ya da elə H2 yazırım. Bunu tapacaq. P'lər gedir. Onda H2'ni tapmaq üçün 16'nın kvadratı. Yəni 16 vur. 16 vur 8'i. Böləcəyik 12'nin kvadratını. Yəni 12 vur 12. X'lar gedir 4'ə. 3 dəfə. 4'ə. 4 dəfə. Və bunlar da gedir həmçinin 4'ə. 4 dəfə. 4'ə. 3 dəfə. Qalır 9'da. Demək ki, burada qalır 16 vur 8. 16 vur 8. Yəni 128. Bəli. Növbəti. 25-ci sual. İki şagird birlikdə 210 səhifəni neçə dəqiqə oxuyar? Birinci şagird 20 dəqiqə ərzində görür ki, 18 səhifə oxuyur. 18 səhifə. Bəli. Birinci şagird. Amma ikinci şagird isə görür ki, 30 dəqiqə ərzində 15 səhifə oxuyur. Aha. Biz nəyə tanımaq istəyirik? Bunlar bir yerdə 210 səhifəni neçə dəqiqə oxuyur. Əvvəlcə 1 dəqiqə. Bunların ikisi bir yerdə neçə səhifə oxuyur onu tapaq. Birinci şagird 20 dəqiqə 18 səhifə oxuyursa 1 dəqiqə 18 böl 20 səhifə. Digər isə 1 dəqiqəyə 15 bölünsün 30 səhifə. İkisi bir yerdə 1 dəqiqəyə, ikisi bir yerdə 1 dəqiqəyə. Bunları toplayacağım. Demə olacaq nə? 20-də 18 üstə gəl, 30-da 15. İxtisar eləmirəm, elə 60-ı götürürəm orta mərhəz. Buna 3 dəfə, buna 2 dəfə. Bu 54 eləyir. Bu da 30 eləyir. 54, o da 30. 84. 1 dəqiqə oxunan səhifədir. Amma 210 səhifəni oxumalar üçün istəyə lazımdır. Demək, tapdı ki, biz 1 dəqiqəyə bu qədər oxuyurlar. 84 bölü 60 səhifə oxuyurlar. Bəs 210 səhifəni neçə dəqiqə oxuyurlar? X. Tənasibdir. Onda X-i tanımaq üçün elə 210-u böləcəyik buna. Nədir? 60-da 84. Yəni, vuracaq bunun tərsini. 84-də 60. İxtisar gedir. Deyək ki, bunları məsəl üçün 12 ixtisar eləsi. 12 edir 7 dəfə. 12 edir 5 dəfə.
7'ye 1 dəfə. 7'ye 30 dəfə. Bu da elir 150. Demek ki 150 dəqiqə oxuya bilərlər. 150 dəqiqə. Yəni 2 saat yarıma oxuya bilərlər. Bu qədər. Sağ olun.